Bulanıqdır. Səy atomdur. Deyəm bir dəqiqə. Hə. Bunun arxasında həqiqətən şar var. Bu belə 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 belə. Buna bax da. Sən al, bir dənə buna bax. Bu nədir? Kamera belə belədir. Bax, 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 məsələn belə elədim mən. Cidden mən dəli olduğumu bilməsin deyə mənə verilən face kartdır da yəni. Bu arada dostlar saç bakımına edirəm. Hə, saç bakımına edirəm və öz salonumda elətdirəcəm. Çünki başqa salona eləməyə güvənmirəm də yəni. Bu arada saç bakımı, saç kəsimi, saç qıranların təmizlənməsi, saç yuyumu, bir də ukladka axırda olunur. Hə, 20 manat. Harda var belə bir şey? Onun üçün deyəm. Bu axırıncı videom cib bəyənin də. Nə olar ki? Aa, Şəms. Bu nə profildir? Sən o nə profildir? Utandın heç. Dostlar, Salon Xalqlar Dostu metrosunun yaxınlığında 250 nömrə məktəbdə üzbəüzdür. Neyse, yaxşıyam ki, sansiyəz. Ay Şəms vermirsən, öldüm day. Gözlə görüm. Verim. Üzdə şişlik var, çünki təzə yuxudan durmuşam, ona görədir. Bir dəqiqə. Mən buna necə moderatör? Moderatörlük verir. Nə dedim? Moderatör kiməsə moderatörlük verə bilər. Bu arada ekran bəyənin. Haydi getdi yuxarı. Bir də yaz Leyla. Məni atma, ha. Yaxşı muradını almasın. Bəli dostlar, axırıncı videomu bəyənin. Tez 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 tez. Olmur. Özümün qırağına bu xətt deyil, ürəyim, bu şeydir. Ürəyimə bax bir də. Şeydir, bu saçımdır, təzə çıxan saçdır. Prosta belə çıxır, o necə olur? Şey, o krişalı evlər olur, ona oxşuyur. Bəli, bəli, dostlar, salonumda saç baxımı var. Manifest. Neyse, doğrudan salonumda saç baxımı var. İstəyən olsa əlaqə saxlasın. Bu arada kampaniyadadır. Saç baxımı, saç kəsimi, saç qıranların təmizlənməsi, yuyumu, ukladka 20 manat. Özü 200 manatlıq o şeydən istifadə edir ya, baxımdan istifadə edir. Elə belə də deyil. İstəyən olsa mənə yazsın. Bir də ki, ekran tıklayın 10K olsun bu ya. Dostlar, moderatörlüyün başımı buraxın da çox xahiş edirəm. Uzunluğa görə dəyişir, yo, yo, dəyişmir. Saç kəsimsiz bəs yenə 20-dir. Bu abartın da yox be 15 eləyəcəm. Ünvan Xalqlar Dostu metrosunun yaxınlığında 250 nömrə məktəblə üzbəüzdür. Aa, bilirsən Harun nə yaz? Şey Sabitə. Saç kəsimi, saç bakımı, saç qıranların təmizlənməsi, yuyum, ukladka 20 manat. Belə yaz, yaza bilirsiniz. Bəli, saç qaynağı bəli, yığırıq və sökürük.